həmin sonların qarşılığı təhlillə bir daha müəyyən olunur ki, Xəlil Bazaryan digər şəxsi qəsdən həyatdan məhrum etməyə cəhd etmiş, uzaqlamasına qismində istifadə olunan fermerlərdən istifadə etməklə, ictimai təhlükəsizlik qorumaq, əhali arasında vahimə yaratmaq, partlayıcı maddələrdən məqruplarda istifadə hazırlığı üzrə təlim almış, qavadə etmək üçün sahib məlumatları vermək məqsədilə toplamış, yəni casusluq törətmiş, əmək obyektlərinin dağıdılmasına, vəzifələnməsinə yönəldilən partlayıcılar törətməyə cəhd etmiş, təqsirlənən şəxsin üzərindən qeyd olunan partlayıcı maddələrin aşkar olunması məhz cəzanın ağırlaşdıran hallar kimi götürülməlidir. Bizim təhribatı suiqəsdi cəhətlərin tərkib olaraq.